Baytaxtın Sabuncu rayonu Ramana qəsəbəsində yerləşən Ekoland Parkının baxımsız, antisanitar vəziyyətdə olması burada yaşayan sakinleri ciddi narahat edir. Elə bu şikayətlə onlar verilişimizə müraciət ediblər. Biz də parkın son vəziyyəti ilə tanış olmaq üçün sözü gedən ünvana yollandıq. Parkın ərazisinə yaxınlaşırdıq ki, ifonət iyi ciyərlərimizə doldu. Yararsız hala düşmüş atraksiyonlar, qurumuş ağaclar, dolub daşan zibilliklər, çirkab sular. Xülasə, ilk təəssüratlardan burada bir parkdan əsər-əlamət qalmadığının şahidi oldum. Bu ərazidə yaşayıram. Neçə müddətdir ki, parkın ərazisi bu gündədir, bu vəziyyətdədir. Sanitariya var, zibillik, bir dənə zibil qabı var və o da bəs eləmir. Gördüyünüz kimi bu vəziyyətdədir və çıxıb istirahat edə biləcəyimiz bir park yoxdur. Bununla bağlı şikayetimizi bildiririk. Bundan başqa gedə biləcəyimiz, dediyim kimi, bütün gün ev şəraitində olmur. Çıxa biləcəyimiz bir park ərazisi yoxdur. Zibillik həddindən artıq çoxdur. Keçmək olmur, bir qonaq gəlir, həmin bir insan gəlir, adam utanır baxanda. Park ərazisində irəlilədikcə açılan mənzərə daha da acınacaqlı görünürdü. Sakinlər sıradan çıxan elektrik naqillərinin onlar üçün təhlükə mənbəyinə çevrildiyini deyir. Təxminən 1 hektara yaxın parkın cavabdeh qurumların diqqətindən kənarda qaldığı açıq-aşkar görünür. Bataqlıq ərazisinə çevrilib artıq park. Uşaqları gəzdirmək olmur, uşaqları gəzməyə çıxartmaq olmur. Hava təmiz deyil. Yəni antisanitariya hökm sürür demək olar ki burada. Gəlib zibilləri vaxtında aparmırlar. Zibillik park boyunca yayılıb və orada su hövzəsi boyunca da zibillər yayılıb. Hazırda Sabunçu rayonu Ramana qəsəbəsində yerləşən Ekoland parkının ərazisindəyəm. Ekoland adı verilən bu parkın hazırki vəziyyəti bu parka verilən adı ilə sözün əsl mənasında ziddiyyət təşkil edir. Yəni burada olduğum bu ərazidə heç bir ekoloji təmizlikdən söhbət gedə bilməz. Tam əks olaraq bu gördükləriniz bir xarabalığı xatırladır. Burada ən təəssüf doğuran məqamlardan biri də odur ki, park uzun illər öncə deyil, 2013-cü ildə salınıb və təəssüflər olsun ki, bir il sonra, 2014-cü ildə isə gördüyünüz bu yararsız vəziyyətə düşüb. Yayda uşaqlarla çıxırıq parka, inansız çox əziyyət çəkirik. Yəni, zibillikdir də, hər tərəf gördüyünüz kimi bataqlıqdır, ağcaqanad, milçək əlinə oturmaq olmur parkda, yəni evdə də havalandırma eləmək istəyirik, olmur da, yəni gölün iyindən oturmaq olmur evdə, yəni çox əziyyət çəkir, uşaqlar istəyir, otursun, skameyka yox, yəni işıqlar yox, heç nə də, belə vəziyyət bu cürdür bizdə. Burada yaradılmış havuzun içərisi zirzibillə doludur. Aylarda təmizlik işləri aparılmadığı üçün park hazırda böyük bir zibilxananı xatırladır. Təkcə təmizlik işləri deyil, təmir tikinti işlərinin də keyfiyyətsiz aparılması göz önündədir. Qeyd edək ki, bu park Ramana qəsəbəsi sakinlərinin yeganə istirahət güşəsi olub. Görürsünüz, antisanitariyadır, bura onsuz da batıb gedir. Hələ indi ən yaxşı vəziyyətidir buranın. Buradan sel axır. Nə yolumuz var, nə bir parkımız var. Bu boyda parkı düzəltdilər, sonradan da məhv elədilər. Öz yetişdiyim o bağda uşaqlar gəzdirirəm mən. Başqa yerə apara bilmirəm. Bura çox antisanitar vəziyyətdədir. Nəvələrimizi çıxarda bilmirik. Çox bərbat haldadır. Yağış yağanda da buraları su basır. Heç uşaqlar çölə çıxa bilmirlər. Yaxşı olsa, düzəlsə uşaqlarımız da apararıq, oynayarlar, rahat olarlar. Yer tapılmır, həyətlərimiz də darıs qaldı. Uşaqları aparıb əyləndirərik. Sakinlərin haqlı narazılıqlarını dinlədiyindən sonra parkın müqəddəratı ilə bağlı ərazi üzrə cavabdeh qurum Sabunçu rayon icra hakimiyyətindən münasibət öyrənməyə çalışdıq. Oradan parkın icra hakimiyyətinin balansında olmadığını bildirdilər. Fövqəladə Hallar Nazirliyindən də eyni cavabı verib, əlavə etdilər ki, park salındıqdan öncə nazirlik tərəfindən söz gedən ərazi radioaktiv maddələrdən təmizlənib. Bugün isə bu parka görə nazirlik cavabdeh daşımır. Təəssüf ki, araşdırmamız nəticəsiz qaldı. Görünür, bu sahibsiz və müəmmalı parkı hələ uzun müddət belə aqibət gözləyir.